Hər vaxtınız xeyirli olsun. Bugünkü proqramımızda sizə çatdıracağım məlumatları digər kanallardan bir neçə ay sonra ala bilərsiniz. Bəs bu maraqlı məlumatlar nələrdir? Yəqin ki, düşünürsünüz ki, Avrokuboklarda artıq bu mövsüm təmsilçimiz yoxdur və Avrokuboklardan danışmağa dəyməz. Bəs desəm ki, növbəti mövsüm üçün artıq komandalarımızın potensial rəqibləri bəllidir və oyun tarixləri bəllidir. Necə olar? Maraqlı olar? Maraqlıdırsa sona qədər izləyin, çünki başqa maraqlı məlumatlar da var. Dəyərli dostlar, Azərbaycanı Avrokuboklarda, Çempionlar Liqasında, Avropa Liqasında, Konferans Liqasında hansı klublar təmsil edəcək? Çempionlar Liqasında Azərbaycanı Qarabağ təmsil eləsə, rəqiblərimiz kimlər olacaq? Sabah komandası təmsil etsə, rəqiblərimiz kimlər olacaq? Bunu da sizin nəzərinizə çatdıracağam. Qeyd edim ki, rəqiblərimiz fərqli olacaq. Bunun səbəbi nədir? Bir qədər sonra izah edəcəm. Siz isə videonu bəyənin, şərhlər bölümündə mütləq izlədiksə fikirlərinizi yazın. Sizin fikirləriniz mənim üçün çox önəmlidir. Və kanala abunə deyilsinizsə, abunə olub bildirişləri açıq tutun. Dostlarınızla videoları paylaşmağı da unutmayın. Mən isə məlumatlara keçid alım. Dəyərli izləyicilər, bildiyiniz kimi Miray balamızı bir neçə aydır ulserativ kolit xəstəliyindən müalicə etdiririk. Bağırsağındakı sancılar təbii ki, dözülməzdir. Məcbur olub paylaşırıq. Halımızdan anlayıb dəstək olan, dua edən hər kəsə təşəkkür edirəm. Ümid edirəm ki, bizi başa düşəcəksiniz. Bu Ramazan günlərində dəstəyinizi əsirgəməyəcəksiniz. Allah heç kimə bizim kimi çarəsizlik nəsib eləməsin. Kömək olan, olmayan hər kəsə ancaq xoşbəxtlik arzu edirəm. Biz də təbii ki, balamızı xilas eləmək istəyirik. Ona görə sizdən maksimum şəkildə dəstək olmağı rica edirəm. Ümid edirəm ki, havayımıza səs verəcəksiniz, dəstək olacaqsınız, dua edəcəksiniz. Öncədən hər birinizə təşəkkür edirəm. Qeyrətli qardaş bacılar, yəqin ki, məni başa düşərsiniz, paylaşıb kömək istəmək nə qədər ağırdır mənim üçün. Amma buna məcburuq. Tək qoymayın, dəstəyinizi göstərin. Ümid edirəm ki, bu Ramazan günlərində dəstəyinizi əsirgəməyəcəksiniz. İnşallah 1000 qatı ilə Allah yetirər. Mən isə məlumatlara keçid alım. Bir qədər öncə qeyd etdim, Azərbaycan Çempionlar Liqasında, Avropa Liqasında və Konferans Liqasında ümumilikdə 4 klubla təmsil olunur. Bu nə ilə bağlıdır? Ölkə reytingi ilə bağlıdır. Ölkə reytingində Azərbaycan hal-hazırda 30-cu pillədədir. Qeyd edim ki, Rusiya klubları Avrokuboklara buraxılmasa Azərbaycan bir pillədə irəliləyə bilər, amma bu heç nəyi dəyişmir. Azərbaycan istənilən halda Çempionlar Liqasında bir komanda ilə təmsil olunur, Avropa Liqasında bir komanda ilə təmsil olunur, Konferans Liqasında isə 2 komanda ilə təmsil olunur. İndi dəyərli dostlar, biz başlayaq Çempionlar Liqasından məncə. Çempionlar Liqasında Azərbaycanı hansı klub təmsil edəcək və Azərbaycan təmsilçisinin potensial rəqibləri kimlərdir, oyun tarixləri necədir? Bunları ilk öncə sizin nəzərinizə çatdıraq, sonra keçək Avropa Liqası və Konferans Liqası. Dəyərli dostlar, Çempionlar Liqasında Azərbaycanı Azərbaycan Premyer Liqasının qalibi təmsil edəcək. Və hal-hazırda cədvələ diqqət yetirsək, Azərbaycan Premyer Liqasında lider Sabah komandasıdır, dəyərli dostlar. Sabah komandası hal-hazırda Azərbaycan Premyer Liqasının lideridir və 53 xalı var. Onun ən yaxın izləyicisi Qarabağ komandası Sabahdan 7 xal geri qalır, amma ehtiyatda bir oyunu var. Çünki Qarabağ Neftçi oyunu təxirə salınır. Əgər Qarabağ komandası təxirə salınmış oyunda qələbə qazana bilsə, bu xal fərqini 4-ə endirə bilər, amma faktiki olaraq hal-hazırda xal fərqi 7-yə bərabərdir. Tutaq ki, Qarabağ Neftçini məğlub elədi və Sabahla bir qarşılaşması var və Sabahı da həmin oyunda məğlub edə bilsə, xal fərqini minimuma 1-ə endirəcək. Amma daha sonra ümid etməlidir ki, Sabah komandası başqa oyunlarda da xal itirsin, amma Qarabağ xal itirməsin. Amma bu həmişə belə olmur. Sabah komandası da əla formadadır və yəqin ki, qələbələri sıralayacaq. Müəyyən xal itkilər ola bilər Sabahda da, Qarabağda da, amma çempion sonda bəlli olacaq. Məncə sona qədər bu mübarizə davam edəcək. Hal-hazırda çempionluq şansları Qarabağda Sabah komandasında daha üstün görünür. Dəyərli dostlar, Sabah komandası əgər Azərbaycan çempionu olarsa, Çempionlar Liqasına birinci təsnifat mərhələsindən başlayacaq. Amma Qarabağ komandası
Azərbaycan çempion olarsa, Çempionlar Liqasına ikinci təsnifat mərhələsindən başlayacaq. Bunun səbəbi nədir? Burada klub reytingi önəm daşıyır. Yəni bildiyiniz kimi ölkə reytingi klubların sayını müəyyənləşdirir. Klub reytingi isə onların hansı mərhələdən başlamasına aydınlıq gətirir. Burada ötən mövsümdə Qarabağ komandası məhz ikinci təsnifat mərhələsindən başlamışdı. Dostlar, ekrana diqqət. Qarabağ komandası son 5 ildə ümumilikdə 42,750 xal qazanıb. Neftçi komandası 6,500 xal, Sabah komandası isə 6 xal qazanıb dəyərli dostlar. Digər komandalarda görürsünüz qazandığı reyting xallarını. Bu xal çox önəmlidir. Və Qarabağ komandası tutaq ki, Azərbaycan çempionu oldu. O zaman reyting xalı yüksək olduğuna görə Çempionlar Liqasında ikinci təsnifat mərhələsindən start verəcək. Yox, əgər Sabah çempion olarsa, reyting xalı 6-ya bərabərdir. Ona görə də birinci təsnifat mərhələsindən start verəcək. Bəs yaxşı, onda klublarımızın potensial rəqibləri kim olacaq? Rəqib klubları, potensial rəqib klubları sizin nəzərinizə çatdırır. Nə dedik? Qarabağ komandası ikinci təsnifat mərhələsindən start verəcək, əgər çempion olarsa. O zaman Qarabağın iki potensial rəqibi bəllidir cəmi. Bu, İsveçrənin Mjølby komandası və Norveçin Bodo Glimt komandasıdır. Digər hansı komandalar Qarabağa rəqib olacaq, əgər Qarabağ növbəti çempionluğunu qazansa, ölkə çempionluğunu qazansa, bax, ekrana diqqət edirik. Polşanın çempionatında birinci, ikinci yer tutan, Kipr çempionatında birinci yer tutan, Ukrayna çempionatında birinci yer tutan, Şotlandiya çempionatında ikinci yer tutan, Türkiyə çempionatında ikinci yer tutan komanda, bu Fənərbağçı da ola bilər, Qalatasaray'da, amma çox güman ki, Fənərbağçı olacaq ikinci yerdə hal-hazırda. Danimarka çempionatında birinci yer tutan komanda, İsveç çempionatında birinci yer tutan komanda, Xorvatiya çempionatında birinci yer tutan komanda, Yunanistan çempionatında ikinci yer tutan komanda, İsrail çempionatında birinci yer tutan komanda, Serbiya çempionatında birinci yer tutan komanda və Avstriya çempionatında birinci yer tutan komanda məhz Qarabağın potensial rəqibləridir. Nə dedik? Yalnız iki ad artıq bəllidir. Bu, Mjølby və Bodo Glimt'dir. Bodo Glimt hal-hazırda bu mövsüm Çempionlar Liqasının yoluna davam edir. Çempionlar Liqasının qalibi olsa, bir möcüzə olsa, onu da bu siyahıdan çıxardacaq. Amma çox güman ki, olmayacaq Çempionlar Liqasının qalibi. Ona görə də Qarabağın faktiki potensial rəqibləri ikisi dəqiqləşib, Mjølby və Bodo Glimt. Amma Sabah komandası əgər Çempionlar Liqasına getsə, rəqibi kim olacaq? Gəlin ona da bir diqqət yetirək. Aşağıda görürsünüz, birinci seçmə mərhələ yazılıb və qarşısında rəqiblər görünür. Sabah komandası Çempionlar Liqasına getsə, məlum potensial rəqiblər bunlardır. Vikingur Reykjavik İslandiya komandası, İberiya Gürcüstan komandası, Kups Finlandiya komandası, Şamrakrovos İrlandiya komandası, Kayrat Qazaxıstan komandası, Kauno Zalgiris Litva komandası, Vitebsk Belarus komandası, sonra Riga Latviya komandası, Klaksvik Farer Adaları komandasıdır bəli və Flora Tallinn Estoniya komandası artıq bəllidir ki, Azərbaycan təmsilçisinin rəqibi olacaq. Yəni, əgər Sabah komandası və yaxud Qarabağdan başqa digər komandamız, Neftçi, məsələn, Zirə, Turantovuz hansısa biri Çempionlar Liqasına vəsiqə qazansa, bu komanda onun rəqibi olacaq. Amma çox güman ki, bu Sabah ola bilər. Yəni, Sabahın çempionluq şansları yüksəkdir. Artıq Qarabağın da rəqibləri kimlər, potensial rəqibləri kimlərdir bəllidir. Sabahın da təqdim elədik kimlərdir, dəyərli dostlar. Bir də oyun tarixlərini sizin nəzərinizə çatdırım. Qeyd etdik ki, Sabah komandası birinci təsnifat mərhələsindən start verəcək Çempionlar Liqasına. Ona görə də Sabah komandasının ilk rəqibi məlum olacaq. İyun ayının 16-sında Püşkatma canlı yayında sizlərə təqdim olunacaq və
İlk mərhələnin oyunları keçiriləcək 7-8 iyul və 14-15 iyul tarixlərində. Bu isə o deməkdir ki, Sabah komandası ilk oyununu 7 ya da 8 iyul tarixində keçirəcək. Əgər Sabah komandası Azərbaycan çempionu olsa. Yox, Qarabağ Azərbaycan çempionu olsa ikinci seçmə mərhələdən başlayacaq. Bu isə o deməkdir ki, Qarabağın rəqibi 17 iyun tarixində püşkatmada bəlli olacaq və biz canlı yayında abunəçilərimiz üçün təqdim edəcəyik. Və ilk oyununu keçirəcək ya 21 ya da 22 iyul tarixində. Onun cavab qarşılaşması da 28-29 iyul tarixində baş tutacaq. Və siz indi özünüz deyin, sizcə çempion kim olacaq? Sabah yoxsa Qarabağ? Azərbaycanı Çempionlar Liqasında kim təmsil edəcək? Fikirlərinizi şərhlər bölümündə yazın. Mən isə vaxt itirmədən keçim Avropa Liqasında bizi təmsil edəcək komandalar haqqında və onların potensial rəqibləri, oyun tarixləri və s. Konferans Liqasında da həmçinin danışım. Dostlar, Azərbaycanı Avropa Liqasında Azərbaycan Kubokunun qalibi təmsil edəcək. Azərbaycan Kubokunda hansı komandalar var? Ekranda görürsünüz dəyərli dostlar. Komandaları bir-bir sizlərə təqdim edirəm. Deməli, Şamaxı komandası var ki, Azərbaycan Kubokunda inamla irəliləyir. Qarabağda 4-1 final mərhələsində ilk oyunda məğlub eləyib. Neftçi komandası təəssüf ki, yoxdur burada dəyərli dostlar. Birinci olmayanları göstərim. İmişli komandası yoxdur. Kəpəz komandası yoxdur. Və Karvan komandası yoxdur. Yəni, bu komandaların Azərbaycan Kubokunu qazanmaq şansları yoxdur. Gələk görək hansı komandaların şansları qalıb. Dedik ki, Şamaxı, Sumqayıt komandası, Araz Naxçıvan, Zirə, Turan Tovuz və təbii ki, Qarabağ və Sabah komandalarının da şansları davam edir Azərbaycan Kubokunu qazanmaq uğrunda mübarizədə. Təbii ki, 4-1 final mərhələsinin cavab qarşılaşmalarından sonra say yarıya qədər azalacaq və Azərbaycan Kuboku yavaş-yavaş yekunlaşdıqca Azərbaycanı Avropa Liqasını təmsil edəcək komandanın adına ayrılıq gələcək. Sizcə Azərbaycan Kubokunun qalibi kim olacaq? Bu arada onu da qeyd edim ki, Azərbaycan Kubokunun qalibi həm də Azərbaycan çempionu olarsa, o zaman Avropa Liqasına Azərbaycan Premyer Liqasında ikinci yer tutan komanda gedəcək. Yəni, tutaq ki, məsələn deyirəm, Sabah komandası Azərbaycan çempionu oldu, həm də Azərbaycan Kubokunu qazandı. O zaman Avropa Liqasına Azərbaycan Premyer Liqasında məsələn hal-hazırda ikinci yerdə kimdir? Qarabağ komandasıdır. Qarabağ komandası Avropa Liqasına gedəcək. Yəni, Sabah çempion kimi Çempionlar Liqasına gedir və Kuboku götürdüyünə görə artıq çempionatdakı ikinci yer tutan komanda Avropa Liqasına getmiş olacaq. Bunu misal olaraq göstərdim. Yəni Sabahın çempion olacağını, Qarabağın ikinci olacağını demək istəmirəm. Yəni. Dostlar, Azərbaycanı Avropa Liqasında təmsil edən komandanın bir komanda olacaq. Avropa Liqasında, Çempionlar Liqasında olduğu kimi Avropa Liqasında bir komanda təmsil edəcək və komandanın rəqibi hansı komandalar olacaq? Avropa Liqasında Azərbaycan təmsil edən komandanın iki potensial rəqibi bəllidir. Yoxsa bəli, birinci seçmə mərhələsindən başlayacaq. Derry City və Vestri komandaları məhz Azərbaycan təmsilçisinin artıq məlum potensial rəqibləridir. Amma Qarabağ komandası ikinci seçmə mərhələsindən başlayacaq Avropa Liqasında da. Ona görə də Tromso Qarabağın potensial bəlli olan potensial rəqibidir. Əgər Qarabağ komandası Avropa Liqasına getsə, yoxsa digər komandalar getsə, məsələn Turan Tovuz, Araz Naxçıvan, Neftçi, Sumqayıt və yaxud Sabah komandası gedərsə, o zaman birinci təsdiqat mərhələsindən başlayacaqlar. Və Avropa Liqasının final qarşılaşması Eintrachtın stadionu Deutsche Bank Parkda keçiriləcək. Eintracht komandasından məlumat verəndə bu stadion haqqında məlumat sizin nəzərinizə çatdırmışdım. Bu arada Çempionlar Liqasının oyun tarixlərini dedik, amma final qarşılaşması haqqında məlumat vermədim. Final qarşılaşması Estadio Metropolitano stadionunda keçiriləcək. Hansı ki, Atletico Madridin stadionudur, dəyərli dostlar. Bura İspaniyanın Madrid şəhərində yerləşir.
Və keçək konferans liqasında bizi təmsil edəcək komandalar haqqında bir qədər ikinci danışım, sonra rəqiblər haqqında danışarıq. Dedik ki, nədir? Azərbaycan Premyer Liqasında ikinci yer tutan və üçüncü yer tutan komandalar. Əgər kubokla çempionatın qalibi eyni olarsa, o zaman üçüncü və dördüncü yer tutan komandalar Azərbaycan kubokunda, üzr istəyirəm, konferans liqasında Azərbaycanı təmsil edəcək. Mən bir Premyer Liqanın hazırki cədvəlini gətirmək istəyirəm ekrana, görə hansı komandalarımızın şansı çoxdur. Çox güman ki, Sabah və Qarabağ komandası ilk ikiliyi təmsil edəcəklər. Sabah 1 oldu, Qarabağ 2 və yaxud Qarabağ 1 oldu, Sabah 2. Kubokun qalibi dedik 8 komandadan biri olar. Əgər Sabah və ya Qarabağ komandası kubokun qalibi olarsa, o zaman 3-cü yer tutan və 4-cü yer tutan komandalar Avrokuboklara, daha dəqiq desək, konferans liqasına vəsqə qazanacaq. Hal-hazırda bu Turan Tovuz və Zirə komandasıdır. Amma Araz Naxçıvan deməli Araz Naxçıvan komandası da şans saxlayır dəyərli dostlar. Hələ də şansı var ilk 4-də düşmək üçün. Sumqayıt komandası da şans saxlayır. Neftçi komandası da şans saxlayır dəyərli dostlar. Əslində, məsələn, kağız üzərində Şamaxının da, sonra İmişlinin də şansları var. Hətta Kəpəz və Qəbələnin də belə şansları var kağız üzərində ilk 4-də düşmək üçün. Amma bu, o qədər də inandırıcı görünmür, bir möcüzə baş verməlidir. Karvan Yevlax isə yəqin ki, Premyer Liqanı bu mövsüm tərk edən komanda olacaq. Dostlar, cədvələ diqqət yetirsək, burada Zirət və Turan Tovuzun konferans liqasına gedəcəyi ehtimalı yüksəkdir. Onun ən yaxın izləyicilər isə Araz Naxçıvan, Sumqayıt və Neftçi komandası da bu mövqe üçün sona qədər mübarizə aparacaqlar. Və indi gələk bu komandaların deməli çempionatda 3-cü və ya 4-cü yer tutub konferans liqasına vəsqə qazana biləcək komandaların potensial rəqibləri kimlərdir? Yaxın oturun dəyərli dostlar. Bax, deməli, oyun tarixlərini də sizin nəzərinizə çatdıracağım. Deməli, konferans liqasında Azərbaycan 2 komanda ilə təmsil olunur. Gördüyünüz kimi 30-cu yerdəyik və 30-cu yerdə tutan komanda, ölkə 2 komanda göndərə bilir konferans liqasına. İkinci yer tutan komanda diqqət yetirək burada. İkinci seçmə mərhələdən start verəcək. Deməli, konferans liqasına məlum potensial rəqibləri bunlardır. Şelburun, Penevejis, Tobol, Bran, Hamarby, Auda, Eybi, sonra Qais, Valyur, Hik komandaları artıq bəllidir ki, bizim təmsilçimizin rəqibi olacaq, potensial rəqibi olacaq. Digərlərin adlarında aydınlıq gəldikcə sizin nəzərinizə çatdıracağıq. Və Azərbaycan Liqasında 3-cü yeri və yaxud 4-cü yeri tutmuş komanda ola bilər bu, kubokun nəticəsindən asılı olaraq. Yəni, ən sonuncu təmsilçimiz birinci təsdiqat mərhələsindən konferans liqasına start verəcək ki, o təmsilçimizin də rəqibləri bəllidir. Bu Erfeş, Intertürki, Ensi, Torpedo Kutasi, Lepeja, İlves, Vikingur, Levadia, Dinamo Tbilisi, Dinamo Minsk, Astana, Hegelman, Nomekalyu, Yelimay, Stiyarnan, Dila Gori kimi komandalardır dəyərli dostlar. Bunu da sizin nəzərinizə çatdırmış olduq. Artıq konferans liqasında da bizim rəqiblərimiz hansı komandalardır, buna aydınlıq gəldi. Potensial rəqiblərimiz artıq bəllidir dostlar, bir çoxu və onu sizlərə təqdim elədik. Konferans liqasında bizi təmsil edən komandalar ilk oyununu keçirəcəklər 9 iyul və 16 iyul tarixində birinci mərhələdən başlayan komandamız. İkinci mərhələdən başlayan komandamız da 23 iyul və 30 iyul tarixlərində ilk oyunlarını keçirəcəklər. Püşkatmalar isə birinci seçmə mərhələsi üçün 16 iyunda, ikinci seçmə mərhələsi üçün də 17 iyunda baş tutacaq.
Bax belə, dəyərli dostlar, Azərbaycanı Avrokuboklarda təmsil edən komandaların potensial rəqibləri oyun tarixlərini sizin nəzərinizə çatdırdıq. Bu arada Konferans Liqasının finalı İstanbulda, Beşiktaş stadionunda keçiriləcək ki, bunu da sizə təqdim etmiş olduq. Sizcə Azərbaycanı Çempionlar Liqasında kim təmsil edəcək? Qarabağ yoxsa Sabah? Avropa Liqasında kim təmsil edəcək? Bu barədə fikirlərinizi yazın. Yəni Azərbaycan Kubokunun qalibi kim olacaq? Və yaxud Azərbaycan Premyer Liqasının ikinci yeri kim tutacaq? Və Azərbaycanın Konferans Liqasında kim təmsil edəcək? Bu arada fikirlərinizi yazın. Maraqlı oldusa video bəyənin ki, biz də motivasiyalar daha maraqlı videolar sizlərə təqdim edək. Düşünürəm ki, maraqlı məlumatlar var idi. Növbəti videoda görüşmək ümidi ilə sizlərlə sağlaşıram. Hələlik.